Ukrayna müharibəsində belə bir deyim var. Avropa son Ukrayna əskəri nə qədər Rusiya ilə mübarizə aparmağa hazırdır. Eyni sözü Qarabağdakı problemə aid etmək olar. Rusiya, Rus sühməramları son Xankəndi sakininə qədər Azərbaycanla mübarizə eləməyə hazırdır. Burada söhbət nədən gedir? Rusiya sühməramları Xankəndindəki sivil xalqın bugünkü gündə düşmüş vəziyyətini istifadə edərək heç bir şəkildə onlara nə yardım göstərirlər. Yəni qırılırsınızsa qırılın, ölürsünüzsə ölün, öz probleminizi. Bizim üçün vacib olan bizim geosiyasətimizdir. Azərbaycanla münasibətimizdir. Azərbaycanda əsgərlərimizin qalmasına davam etmək bizə daha vacibdir. Onun üçün orada istər qadınlar, uşaqlar, qocalar, onlara nə olursa olsun Rus sülhməramlarının vecinə deyil. Aray Karutunyandır, güya ki onların rəhbəridir. Vardanyandır, güya ki onun köməkçisidir. Bunlar da Rus pərəst olduğu üçün, Rusiyaya bağımlı olduğu üçün onların heç vecinə deyil ki, oradakı cəmaatın vəziyyəti necədir. Onun üçün biz Xankəndinə müraciət eləyərək, bilmirəm internetdə baxdınız yoxsa yox, Azərbaycanın dövlət televiziyası vasitəsilə Rus dilində Xankəndi sakinlərinə müraciət elədik ki, siz orada evlərinizdə oturub soyuqdan donmaqla məsələ həll olmayacaq. Siz başlıca olaraq bir şeyi başa düşün ki, o qızıl mədənlərindən milyonlar qazanan Vardanyandır, Arutunyandır və digərlər də sizin evinizə çörək gətirmir. Sizin bundan sonra yaşamağınız üçün, insan şərtlərində yaşamağınız üçün tək bir çıxış yolu varsa da, o da Azərbaycana sığınmaqdır. Buyurun, gəlin, biz Laçın koridorunda, Laçın dəhlizində, Şuşa Laçın yolunda gözləyirik. Gəlin birlikdə öz fəaliyyətlərimizi aparaq. Siz o tərəfdən etiraz eləyin Ruslara qarşı. Biz də bu tərəfdən etiraz eləyək. Ruslar da məcbur olub qapısını açsınlar. Amma biz nəyi görürük? Vardanyan Arayiklə birləşir. Orada sanki narazı erməniləri bir araya gətirərək Xankəndində meydana toplayır. Sanki onlar öz etirazını bildirəcəklər. Nəyə etirazını bildirəcəklər? Yolu biz bağlamamışıq. Əgər onlar etirazını Rus sühməramlara bildirirlərsə, Xankəndinə gəlməsinlər, gəlsinlər Laçın dəhlizinə. O Xankəndi ilə həmin o bizim olduğumuz yer arasında maksimum olsun olsun bir 5 kilometr yol var. 5 kilometri yarım saatte yürüyerek gelmeye olar normal adımlarla. Gəlsinlər, orada biz müzakirəmizi aparaq. Niyə Vardanyanın meydanına toplanırlar? Niyə Arayikin bəlkə də yenə də o vaxt olduğu kimi hərəsinə bir 50 manat pul verəcəklər və yaxud 50 dollar pul verəcəklər ki, amma qışda soyuqda 50 dolları yandırmaqla qızınmaq olmur. Onun gərək davamlı olaraq, yəni aralıksız şəkildə qaz verilsin, su verilsin, elektrik verilsin, amma onlar da hamısı Azərbaycandan keçəcək. Onun üçün ermənilərin son qanına qədər Rusiya Azərbaycanda öz geopolitikasını davam eləməyə hazırdır şəklində açıqlama eləyə bilərəm.